Salam əziz dostlarımız. Baxın, yeni donlarımız bunlardır. Görürsünüz, hər razmerlər var paçkalarda. O müştərilər zəng eləyir, bundan qalıb, qalmayıb. Bax, görürsünüz, var hal-hazırda. Yəni çox deyil, uzaqbaşı 1-2 günə yəni qurtaracaq maldır. Yəni tez gəlsinlər, sonra gəlib deməsinlər, yoxdur, niyə qalmayıb, yəni belə bir şeylər deyirlər. Paçkalarda razmerlə seriyə inandır. Bax, görürsünüz, bax belə bu cür. Resimkaları bax. Hər cür resimkalar var. Biz indi bax göstəririk. Razmerləri böyük bədəni də var. Yəni S, X, S, M, L, XL, 2XL, 3XL. Bütün hər razmerləri seriyə inandı, paçka inandı. Yəni oktavo istəyən yəni müştərilərimiz də buyurub baxa bilər ki, bax belə seriyə inandamsı paçkalarda. O da qəşəng modeldir ha. Baxın ona. Super, razmerləri də var ha. Qəşəng. Paçkalarda qalmışdılar, altda qalmışdılar. Bunlar da baxın. Hər razmerləri var. Paçkada da rəngləri ilə də hamısı. Super materiallar var. Qəşəng böyük razmerlər. Bütün razmerləri ilə, rəngləri ilə də hamısı. Bu da qəşəngdir, bu da gözəl maldır. Gözəl bir şeylər. Bunların da rəngləri də seriyada paçka ilə razmerləri də var. Bak, gördüyünüz üçün paçkasını göstərirəm. Yəni sonra deməsinlər ki, ay belə deyil, razmerlər də yoxdur, mən belədir. Hamısının razmerləri paçka ilə seriyə ilə. Hər bir modeli var. Belə çox qəşəng. 2-3 modeldir bunlar. Belə parislərin. Baxın ona. Aa, bax bu gözəldir ha. Hə gör nə gözəl. Materialı superdir bunların bax. Qəşəng materialı var. O da qəşəng maldır. Başqa-başqa rəngləri də var bunların. Üç-dörd rəngləri var. Baxın, mankenlərimizdə də görürsünüz hamısını. İnşallah yeni malımız gəlir. Onu da paylaşımını eləyəcəm. Qəşəng bir şeylər olacaq. İçində. Bu da qəşəngdir. Gör nə gözəldir bu. Baxın. Qəşəngdir bu da. Bu donlara baxaq. Paçkada da var hamısı. Tut bunu baxın bunların birinə. Tut bunu baxın. Bunun təzə gətirdiyimiz paçkadan çıxdı. Bunun başqa rəngi var idi. Hansı? Bunlardan qalıb. Hamısından hər razmerdə qalıb. Super bir şey daha. Yaxından çəkil biraz kənara. Rahat görsünlər. Bax, belə bir donlardır, razmerləri paçkada kənara çəkir, rahat görsünlər, bax, belə bir şeylər. Yəni, materialları sərin, qəşək sərin saxlayan bir şeylər, da, materialları süper. Bax, beləsi də var. Bu rəngi də güzəl. Naxtlar da süperdir, hə. Bax, belə rənglər də var, qəşək modeldə. Naxışlarına baxın, mı? Süper materialı var, buna bax. Nə güzəl naxışlar. Razmerin göstər. Razmerinə baxın. 3XL. 3XL-dir bu. Bax, böyük bədənidir. Qəşəng maldır, satılacaq da. Həm də avtomobillər üçün qəşəng satılanmalıdır. Yəni bunun bazarda 12-13 manat olan şeylərdir çoxsa bunlar. Paskaları da bax belədir. Görsünlər, bax, bütün paskalarımızda da var hamısından qəşəng sarafanlardır. Yəni sərin, ştapel material var, sərin saxlayan maldır bunlar. Razmerlərlə paçkalar da var. Geçikləri çox da, bax, kənara çəkil, qoy, rahat görsünlər. Bax, görürsünüz, bax, belə bütün resimkaları var. Hər cür resimkaları razmerləri iləndir. Bax, paçkada varımız damısından, bax, belə bir şeylər damısı. Bax, görürsünüz, hamısı razmerlə, paçkaları ilə, sayları ilə. Aa, bax, bu gözəl də. Süperdir bu da. Materialları çox qəşəngdir. Bunun obri materialı var, qoy bir dənəsi paçkadan açaq. Ştab edir şeylər var, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Buna bax, bu talı olan bu laf süper. Çox qəşəngdir ha bu. Xanımlarımızın çox iş istəmir, baş iş istəməyənlər. Süperdir bu. Qəşəngdir bu da. Sadədir. Materialları da ştab edir. Yaxından da çək, qoy tam olaraq. Bax, materialları ştab edir, qəşəng materialı var bunların. Vələ, bazarda 15-20 olan çoxsu malıdır. Hamısının razmerləri var. Bax, qırmızıya bax, o da qəşəngdir. Bir də bir şey deyim, çox vaxt
müştəriler bakıram, orada yazırlar. Yerlerde bakıram, yazırlar, fikir verirəm ki. Yani ciş, bilmem denem, hərə bir şey yazır. Ya bizim dükkanın səviyyəsini düşürtmək için belə şeyler yazırlar. Deyirlər ki, gedirik olmur, alladılar bizi, nə varırlar. Gözün qabağındadır, mankində, vitrində hamısı həmən maldır. Sadəcə olaraq bizdə mal tez satılır. Mallar tez satıldığı üçün gəlirlər elə bilirlər ki, biz yalandan allatmışıq. Yəni, əlbim, deyirlər başqa dükkanı, başqa mağazanı çəkirsiniz. Amma elə şey yoxdur bizdə. Görürsünüz, mal göz qabağındadır, fikir verin, bax. Razmerlər də var hamısının. Çox xanımlar gəlib razmerlərinə görə deyirlər. Razmerlər də hamısının var. Əsas topdan alanlara, bəlcəkdim, topdan alanlar çox alsalar indirim var. Yəni, çox alanlar üçün indirimimiz var. Yəni, onu da deyim, bunu da bilmiş olsunlar. Çox alsalar indirimlərimiz var. Yəni, çox o qədər də yəni, indirim eləmək olmur. Yəni, belə də biraz bir şey eləmək olar. Yəni, 500-600 ədəddən yuxarı alan müştərilərimiz üçün indirimlərimiz var. Ünvanımızdakı bir şey deyim. Burada ünvanımız, bax, bizim buradır. Yəni, başqa bizim filialımız, yerimiz yoxdur. Bax, bizim ünvan... Bak bu cür, yani mağazanı gəlib tapa bilməsəz, biz yani bazarın içeride, şirniyyat tərəfdən 5-ci sıradan içeri girirsən, yani sıranı bak görürsünüz, bura 5-ci sıradır, baxın görürsünüz, yaxından çəkim. Bura sıra 5-dir. Bak 5-ci sıradan içeri girirsiniz, daxil olursunuz, gəlirsiniz. Yani 5-ci sıra, 2-ci korpus 20 nömrəli mağazadır. Yani bizim başka bir yerimiz yoxdur. Necə? Yine böyrümüzdə bir qardaşımız var, onda pastel mağazası var. Elə bura bizə yaxındır. Qonşudur elə bizlə demiyorlar ki. Yani ona biz yaxınıq. Yani onlarda da qəşəng pastellərdir, nə bilim, dəsmallar zat. Belə şeylər, bu da topdan satır, mağaza topdandır. Bundan da istəyən olsa, elə bizim qonşudur, yaxın mağazamızdır. Elə ona yaxınıq. Yəni, bax, görürsünüz, hal-hazırda mağazanı çəkirəm, bütün mallar 3 manat olan görsənir. Sıra 5. Yəni, gəldiniz. Bax, bu cür pastel mağazasıdır, ondan sonra bizim mağazadır. 5-ci sıra, 2-ci korpus, 20 nömrəli mağazadır. Yəni, başqa, gedirlər bizim mağazanı, başqa mağazalarına səhv salırlar, deyirlər orada. Yedmişik, başqa mağazaya girmişik. Bizə deyirlər ki, yox, don cad yoxdur burada, nə don. Yəni, belə müştərilərimiz yanıldırlar, yəni aldadırlar da belə deyək. Amma bizim mağaza başqa yerdədir. Yəni, bahalı satanlardır, bilirəm, başa düşürəm. Yəni, baha satan adamlardır, çoxsu deyir ki, sizi aldadıblar. Yalan deyirlər, amma biz aldadıb eləmirik heç kimi. Mağazamız, bax, görürsünüz, göz qabağındadır, yalan çəkmirik, bir şey eləmirik. Hamısı, bax, 3 manata, bax, baba, bu qiymətdir. Bəli, nə vaxt istəsəz, buyurun, gəlin. Bax, donlardan burada, bax, yuxarıda da görürsünüz, çəkirik. Sıramız, bax, 5-ci sıra, 2 korpus, 2 mağaza 20. Əsas çətinlik budur ki, mağazanı tapa bilmirlər. Bax, ona görə hər danışıqda, hər şeydə mən mağazanın yerini göstərmək istəyirəm. Qardaş, məni də gözlə, ay Allah. Bax, 3 manat demiş. Çox adam mağazanı səhv salır. Əsas bax, onu demək istəyirəm ki, mağazanı səhv salmayasız deyə, yəni yerimizi, ünvanımızı tapa da bilmirlər. Yəni müştərilər tapa bilmir. Əlaqə nömrəsi də yazıb qoymuşuq. Bax, 050-771-93-55. Bu şəxsən mənim əlaqə nömrəmdir. Yəni buyurub, nə məlumat lazımdır? İstəsəz zəng eləyin, topdan alan müştərilərə müraciət edirəm. Nə məlumat istəsəz, verə bilərik, problem yoxdur. Sədərə Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, 20 nömrəli mağaza. Çox adam deyir ki, ünvanı yazmamısınız, ünvanı yazın. Bilmirəm, əlaqə nömrəsi yazmamısınız, əlaqə. Orada aşağıda da, videonun aşağısında da yazmışam nömrəni. İndi özüm də deyirəm fakt olaraq buradan. Sıra 5, korpus 2, mağaza 20. Yəni, bunu bazarda düşüb kimə desəz, sədərəyə girdiniz kimə desəz, sizə bura göndərməyə çox asan bir yerdir. Yəni, çətin bir yerdə deyil. Kimə desəz, yəni sizi bura göndərər. Çətin bir yerdə deyilik. Göstərdim, bax. 5-ci sıra. Bu tərəf şirniyyat tərəfdən. Daxil olursunuz içəri.
5-ci sıra, 2-ci qrup silmirin. Yəni çox uzaq deyil. Yəni də çətin yerdə də deyil. İnşallah buyurun, nə vaxt istəsəz gəlin.